Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsi əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində müxtəlif vaxtlarda paytaxtın Sabunçu, Yasamal və Qaradağ rayonlarında oğurluqlar etdiyi üçün axtarışda olan əvvəllər məhkum olmuş Nəriman Vəliyev saxlanılıb. Onun üzərindən Makarov tapancası, patron darağı və 15 ədəd patron aşkaranıb. Dindirmə zamanı Vəliyev qanunsuz olaraq üzərində daşıdığı odlu silah sursatı Qaradağ rayonu Ələt qəsəbəsində yerləşən firmadan oğurladığını bildirib. Davam etdirilən tədbirlərlə həmin firmanın sahibi Azər Hacıyev də saxlanılıb. Ondan əlavə olaraq müvafiq sənədləri olmayan ov tüfəngi və 30 ədəd patron aşkar edilib. Hacıyev odlu silah sursatı bir müddət əvvəl tapdığını, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib. Vaxtla bağlı Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsində araşdırmalar davam etdirilir. Sami Təşmov, Bugün TV.